Gülen gözleri ağlar ettiler, seven ürəkləri göynətdilər, işıqlı çomanın zülmət etdilər, bir qış axşamını qanlı etdilər. Həmin axşam Əlif çox gərgin idi, düşmənin hiləsini o hiss etmişdi, bir yerdə durmayıb gərdiş edirdi, nə edəcəyini fikirləşirdi. Arkasını mərkəzə o çevirsə də, Bakıya fikrini o bildirsə də, mərkəz çıxış yolun tapa bilmədi. Düşmən addım irəliləyirdi. Xocalı dörd yandan tora düşürdü. Quduz dıqaların yürüş səsləri, Sovet əskərinin iğrənc nəfəsi, tırtıllı tankların qorxunc səsləri artıq açıq aydın eşidilirdi. Toplayıb kənd əhlinin Əlif bir yerə özünü toxtadıb söylədi belə. Analar, bacılar, əziz qardaşlar, qabaqda düşməndir, dalda vətəndir. Bizim məqsədimiz onu əzməkdir. İstərəm, hər şeyi bildirəm sizə. Mən çox fikirləşdim özümə. Ümidlər qalıb yalnız özümüzə. Mənim dözümlü mərd həmyerlərim, budur sizlərə son müraciətim. Dinləyin, anlayın, həm də ki yayın, mənim sözlərimi yadda saxlayın. Eşidin ey Xocalılar, bugün intiqam günüdür. Azğın düşmən quduzlaşıb onun basılan günüdür. Aman vermə düşmənə sən, torpağına ayaq bassın. Anaların gül çöhrəsi nə saralsın, nə də solsun. Qoy eşitsin qatil düşmən, ona imdad olmayacaq. Xocalının torpağından ona vətən olmayacaq. Budur mənim sizə sözüm. Yox olsa da iki gözüm, qırılsa da hətta dizim, olmayacaq sizə mənim başqa fikrim, özgə sözüm. Əlif öz sözünü deyib tutardı. Sanki ürəyindən bir daş atıldı. Bu çağırış ona təsəlli verdi. Düşmən gözlərində tamam istildi. Bu dəndə söz aldı yaşlı bir kəndçi. Əllərini havada yelləyib dedi: sarılın silaha siz dayanmadan, qoruyaq torpağı biz yağlardan. Sadə bir kəndçinin dediyi sözlər bütün kənd əhlinə bir çağırış oldu. Silah götürdülər hətta gəlinlər, həzəl ürəklilər, şir ürəklilər. Əyyub Çərmanoğlu.